Rejissor Rza Siyaminin çəkdiyi filmlər və teleseriallar təkcə İran deyil, Azərbaycan və Türkiyədə də tanınır. Onun Vüsal Günləri, Son Köç, Gizli Ateş və Şeyx Şamil kimi filmləri geniş tamaşaçı auditoriyasının böyük rəğbətini qazanıb. Kinorejissor İran-Azərbaycanında kinematografiya sənətinin inkişaf etdirilməsi üçün də fəal iştirak edir. Rza Siyami hazırda bizimlə Skype vasitəsilə proqrama qoşulur. Rza bəy, siz İran-Azərbaycanında kino sənətinin kifayət qədər inkişaf etmədiyini bildirmişsiniz. Bunun səbəbi nə ilə bağlıdır? Salamlar və saygılar. Səbəbi demək olar biraz ümumiyyətlə İranda bizim öz Azərbaycanlarımızın bu yani Azərbaycan sinemasına önəm verməməkləridir çox şey. Olubdur, çalışmalar olub, məsələn, Cənab Yadullah Səvədi kimi rejissorla. Onlar da sadəcə folklora önəm verirlər və folklor mozulara demək olar. Bir tərəfi o sinemanın ticari tərəfi olduğu üçün de hər halda İran-Azərbaycanda da hər rejissor film çəkdiyində yani istər ki bir genel ya izleyici bu tapsın yani İran bütün sinema salonlarında yayılabilsin. O yüzden indi məcburən yani ticari sebeplere göre fars dilinde çekme məcburiyyətində olur. Ümumiyyətlə bu səbəb olur ki bizim İran Azərbaycanında həm dil cəhətindən, yəni Azərbaycan türkçəsində filmlər az çəkilsin və həm mövzu olaraq da onun mövzuları nəzərdə tutulur. Rza bəy, son illər İran filmləri beynəlxalq kinofestivallarda dəfələrlə yüksək mükafatlara layiq görülüb və bu filmlərin yaradıcılarının bəzisi də azərbaycanlıdır. Onlar Azərbaycan kinosunun inkişafına necə töhfə verə bilər? Yəni dedim ki, yenə də qədirəm ki, bizim mövzu rejissorlarımız önəm verməlidirlər. Qısa filmdə, yəni, sənət, ya, demək olar, sənətsiz sinemada bunu görürük. Son illərdə, demək olar, İngilabdan sonra da 20-25 ildir ki, qısa film sahəsində geniş fəaliyyətlər olub və o cümlədən də İran-Azərbaycanında gəncilər bu sahədə çox önəmli fəaliyyətləri olubdur. Filmləri, qısa filmləri müxtəlif festivallara, beynəlxalq festivallarda iştirak edib mükafatlar da qazanıb. Amma professional sinemada və ki, bir tərəfi dediyim ticari bir cəhətləri də var. Bu çalışmalar çox azdır. Ona görə kərdən belə düşünüblər ki, bu mövzularda ya Azərbaycan türkçəsində film çəkilsə, bu sadəcə Azərbaycanlar yaşayan yerlərdə ekrana çıxa bilər və o yüzden de daha məhdud bir tamaşa çıxa bilər ki, bunun da bunu filmin gişəsi və ticari bölümdən zərər və ziyan ola bilər. Bu ona görə çalışılıb ki, umumi mövzular götürsünlər. Bütün İranda yaya bilsinlər və həm dil cəhətindən, həm mövzu cəhətindən ki, yenə dediyim kimi bu ticari və kişə və mali iqtisadi məsələləri filmi həll edə bilsinlər. Son, yəni əskidən də bir neçə filmlər oldu. Hətta dövlət belə ustan deyilər, vilayətlər üçün bir büdcələr ayırmışdı. Mədəniyyətlə, İran Mədəniyyət Nazirliyindən ki, hətta şeylər oldu, yəni orada məhəlli dedikləri, ya bumi dedikləri, amma əslində, məsələn, Azərbaycanlar üçün, ya kürtlər üçün, ya başqa millətlər üçün daha da önəm verilirdi ki, öz mövzuların və öz kültürlərin, öz mədəniyyətlərin, öz musiqiləri və s. şeylərindən filmlər çəkilsin. Amma məsələn, o qədər də olmadı. Sadəcə folklora haqqında o da çox məhdud. Məsələn, İran kürtlərinin çəkdikləri filmlə müqayisədə çox zəif və çox azdır. İranda kürtlər daha geniş və daha müvəffəq işlər gördülər. Həm folklor, həm ictimai, sosial məsələlərin sinemaya daşıdır. Rza bəy, kino mütəxəssislərinin hazırlanması harada və necə gedir?
İran'da bir mesela üniversitesi var sinema sahasında ama aslında tahminen demek olar 30 yılından önce Medeniyet Nazirliği bir hareket başladı. Gençleri yetiştirmek için. Orada o teşkilatın adı İran Gençleri Sinema İran Genç Sinemacılar Birliği kimi diyebilirim. Orada 15 yaşından uşaqlar gəlirdi və 1 illik kurslara başlayırdılar və demək olar orada təhsil və eğitim üslubları da fərqlidir universitetdən. Və demək olar İran sinemasının bu inkişafının önəmli səbəblərinin biri o yeni sistemdə eğitim vermək idi. Tam fərqli olaraq universitetlərindən bir yeni sistemə başlandı və bunu sadəcə Tehran və böyük şəhərlərdə yox, çox balaca şəhərlərdə də bu kurslara başladılar və bu birinci eğitimdən nəticəsi olan bitirənlər qısa filmləri çəkməyə başladılar. Onların içindən ola bilirdi bəzi sinema və televiziyon sahəsində olan universitetlərə də daxil olurdular. Rıza bəy, siz özünüz hansı mövzuda film çəkmək istərdiniz? Fikrinizdə yaratmaq istədiyiniz bir film var mı? Valla çox filmlər var. Yəni, arzu etdiyim çox filmlər və çox mövzular var. Amma son, yəni, projək üzərində çalışmışam. Qarabağ haqqında bir hikayə bəlgəsəl, yəni, bədii sənədli filmdir. Qarabağda əsrlikdə olan qadınların haqqındadır. Onun senaryo işləri də bitib və təxminən faizdə onun çəkilişinə başlayacaq. Bu film də TRT kanalı üçün hazırlanacaq. 80-90 dəqiqəlik bir bədii sənədli film olacaq. Amma ümumiyyətlə bütün dövəsəmdə yəni %95 mənim filmlərimin hamısı Azərbaycanla əlaqədar və bundan sonra da bu davam edəcək. Rıza bəy, çox sağ olun. Təşəkkür edirəm müsahibəyə görə. Mən də təşəkkür edirəm vaxtı mənə verdiyiniz. Çox sağ olun.